Salam hörmət, Qanazlı əzəyimiz bir nəməsi Masazır qəsəbəsində əşyalı təzə olan evimizlə mən tanış oldum. Həqiqətən çox təzə olan bir evimi satışa çıxıb. Evimiz ümumiyyətlə 3 sot torpaq əsasının üzərində inşa olunub. Pompa sistemi gördüyünüz kimi var, səsikləri var elektrik alızladı. Evimiz, nə evim üçün deyirsəm, evimiz üçün satılır. 65.000 manat, 2 mərtəbə, 2 ailə yararlı, 3 sot torpaq sahəsi üzərində inşa olunmuş, mərkəz yoldan 100 metr məsafədə yerləşən evimizi mən sizə tanış edirəm. Bura otaqlardan biridir. Əslində bura qonaq otağıdır, böyük otaqlardan biridir. Prosu buran yataq otağı olunub. Burada da həm istim müştehlə vacibdir pəncərəsi iki pəncərəsindən ikisidir öz həyətinə baxır. Dörd dövrəmə qoşa daşdan da bütün bu gördüyünüz əşyalar da hamsı evimizin içində qalacaq. Pəncərələ düşütkanı təsdiq olunub. Evin də torpaqı tam mülkiyyət sənədləri qaydasındadır. Evimizdə soxdan da yaşayış yoxdur. Onu xatırladım sizə. Burası isə evimizin mətbəxidir. Bu gördüyünüz mətbəx mebelləri də xalazan etmək kimi hamsı bu evimizin içində qalacaq. Burada da kombi sistem işlək vəziyyətdədir. Dörd dövrəmə də qoşa daşla inşa olunub. Burda solda bir yataq otağı, ikinci yataq otağı burda var. Bu yataq otağını gördüyünüz kimi hal-hazırda məona otaq kimi istifadə olunur. Amma əslində soldakı birinci baxdığımız otağımız e, genişdir, bundan daha çox genişdir. Burada da kombi sistemi, yolu asfaltdır. Birbaşa Araz marketin yanında yerləşir. Mərkəzi yoldan 100 metr məsafədə yerləşir hörmətli qonaq dəzərlərimiz. Burası isə üçüncü otağıdır. Buranın isə sanuzeridir, sanuz sanitari qofağıdır. Evimiz yaşayışlı ev olub hal-hazırda amma yaşayış yoxdur. İndi isə məhsəhət yan sahəsinə tanış edəcəm. Pərekanadır. Burdan da yəni balansları var idi hal-hazırda. Yoxdur balansları. Yəni pərekan balansları gördüyünüz kimi yerində, yerindədir. Burdan da belə bir gözəl bir terrası var. Yəni qapının çıxışında terrası var ki, stol-süllü qoyub bu da rahatsa məsaicimi olar. Həyət yan sahəsi bir daha 3 sot torpaq sahəsincə yerindədir belə bir evimizin quruluşu var. Evimi bir də xatırladım, yaşayışı yoxdur. Burası 1-ci mərtəbəsidir. Qapısı bağlı olduğuna görə göstərə bilmərəm. Yuxarı mərtəbədə bölgələr, necədirsə, aşağı mərtəbədə bölgələr. Bax, o formadadır. Qaz, su, işığı mərkəzi konsessiya, hər hansı bir qaydasında da bax belə bir geniş bir həyət yanı sahəsi. Bu, bir də mən sizə göstədim. Evim çox böyük evdir. Demək olar e, ki, 2 mərtəbənin hamısı Altus bir yerdə 140-150 kvadrat ümumi tikinti sahəsidir. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər xüsmet etsin. 65.000 manata satışa çıxıb sözsüz ki, real alacağı endirim olacaq. Əmiz en baxımsız olduğuna görə, yəni emosiyasında, şqatrunda belə problemlər ola bilər. Onu xatırladım sizə. Pressə giriş dəlavəsizdir. Burdan birbaşa araz marketdir burda sol tərəfində də vaxt gördüyünüz kimi həyətinə yəni sər saxlanılıb, pəncərələr hamısı birbaşa öz həyətinə baxır. Sol tərəfi də, qabaq tərəfi də, arxa tərəfi də hamısı birbaşa öz həyətidir. Onu xatırladımsa, inşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər rəhmət etsin. Kanalımıza abunə olmağı video deməyi unutmayın ki, yeni satışa çıxan evlərin birinci növbədə siz tanış ola biləsiniz.